Смотрите, ну вот если посмотреть на макет, в общем, у нас тут изображена схематично вообще оснащение, то есть месторождение, где используется система ППД. Вот, ну, в частности, тут у нас обозначена насосная станция, которая как раз таки закачивает воду в нефтяной пар. И таким образом та нефть, которая находится глубоко в залежах пластов, да, она таким образом за счет того, то, что вода по своим свойствам она легче, чем нефть, да, и таким образом нефть поднимается и уже через другую скважину, да, добывающую, ну, извлекается нефть из недр земли. Вот, ну, можно показать вот просто схематично макет наш, да, вот резервный резервуар, да, подается вода, вот, в частности, распределительный манифольд, да, от него уже вода идет у нас непосредственно на станцию, да, вот она. Она у нас называется горизонтальная насосная установка, да, то есть в этом исполнении она звучит как БКНС, да, то есть блочная пустовая насосная станция. Таким образом, насос после того, как вода проходит вот через эту насосную секцию, да, она раскручивается там до определенного напора, да, и уже через блок гребенок, да, она у нас подается. Соответственно, ну, через усилую арматуру, да, в скважину. Вот. Также у нас здесь изображен ВДР, да, то есть это насос, ну, грубо говоря, дословно блок дозирования реагентов. То есть это когда в ту же самую скважину, да, подаются определенные реагенты, да. Вот он, такой небольшой у нас. Вот, и преимуществом данных насосных станций, да, является мобильность, да, то есть так как поставляется он в таком блоке, да, модульном, то есть его можно употреблять, использовать для какой-то определенной скважины, да, и если, к примеру, после определенного времени уже нет необходимости в этой насосной станции, да, ее просто, скажем так, демонтируют, да, она вот для ее установки много затрат не нужно, да, вот если заметно, то есть там вот в основании, да, вот дорожные плиты, да, то есть фундамент класть не обязательно, да, то есть фундамент заливать не обязательно, с помощью дорожных плит, да, возможно ее расположить на поверхности земли. Yeni alıcıları ilə tanış olsunlar, öz
əlaqələrini genişləndirsinlər, münasibət dairəsini genişləndirsinlər və beləliklə beynəlxalq bazarlara çıxa bilsinlər. İndiyə qədər bu şirkətlərin arasında çox uğurlu olanları var və hətta bizim özümün o ciddi iri layihələ, dünya milyatlı layihələrindən də müqavilələr uzanlar var, kontraktlar uzanlar var və bu tədbiri də biz məhz onlar üçün eləyirik və çox istəyərdik ki, onların ruhlandırması üçün, onları daha böyük fəaliyyətlər əldə etməkdə, inkişaf etmək üçün siz də öz dəstəyiniz verəsiniz. Çünki çox əhəmiyyət və qan sektoru nə qədər vacibdirsə, onlara xidmət göstərən sektor bir o qədər vacibdir. Bu bizim üçüncü tədbirimizi keçiririk, amma Xəzər Neft və Qaz sərgisi çərçivəsində ikinci dəfə keçiririk. Keçən ilə keçirmişdik və onları təqdim etmişdik sizlərə. Bu il biz ikinci dəfədir ki, bu iri arenada onları təqdim edirik, həm beynəlxalq şirkətlərə, həm yerli bazara. Bu DT-nin ümumiyyətlə həyata keçirdiyi layihələr çərçivəsində yerli şirkətlərin sayını artırmaq məqsədi ilə gördüyümüz işlər, verdiyimiz fəndlər və öhdəliklərimizin bir hissəsidir ki, biz bunu davam etdirmək niyyətindəyik. Bu haqda mən dediklərim haqqında, bugünkü tədbir haqqında və ümumiyyətlə yerli bazarın inkişafı üçün bilgi daha nələr edir, bu haqda daha ətraflı danışmaq üçün sözü verdiyi BP şirkətinin tədarik, təçhizat və kontraktlar üzrə vice-prezidenti cənab Wilbert Longa. Wilbert, Salam, hörmətli xanımlar və cənablar. Good afternoon. It is a privilege to be here with you today at this third Meet the Buyer event. This is the second time we have arranged this event as part of the Caspian Oil Exhibition, which provides more opportunities for the participating companies. Bugün hanımlar və cənablar, hamınızı salamlamaq istərdim. Bugün alıcı ilə tanış olanlı üçüncü tədbirdə sizinlə birlikdə olmaqdan şərəf duyuram. Xəzər Neft və Qaz sərgisi çərçivəsində iştirakçı şirkətlər üçün daha çox imkanlar təmin edən bu tədbiri ikinci dəfədir ki, təşkil edir. This event is hosted by BP on behalf of its co-ventures in the Azeri, Chirac, Ganashli, Chardonnays, Baku, Tbilisi, Ceyhan, and South Caucasus pipeline projects. Tədbirdə Azeri, Chirac, Ganashli, Chardonnays, Bakı, Birisi, Ceyhan və Cənubi Qafqaz boru kəməri layihələri çərçivəsində öz tərəfdaşları adından BP şirkəti ev sahibliyi edir. This year we are celebrating the 20th anniversary of the Azeri Chirac Ganashli contract, which is known as the contract of the century. Bu il biz hamımız əslin müqaviləsi kimi tanınan Azeri Chirac Ganashli yatarları üzrə sazişin imzalanmasının 20-ci il dönümünü təntənəli sürətdə qeyd edəcək. Over the past two decades, BP and its co-ventures have built excellent partnership with the government and excellent cooperation with all their stakeholders, including local companies. Ötən 20 il ərzində BP şirkəti və onun tərəfdaşları hökumətlə, həmçinin bütün maraqlı tərəflərlə, o cümlədən yerli şirkətlərlə gözəl əməkdaşlıq qurub. Azerbaijan-based companies to develop their businesses in support of major oil and developments in the region. Bu bizim məqsəd və hədəflərimizə uyğundur. Məqsədimiz regionda həyata keçirilən iri miqyaslı neft qaz layihələrinin dəstəklənməsi istiqamətində Azərbaycanda yerləşən şirkətlərin biznes fəaliyyətlərinin inkişaf etdirilməsinə kömək etmək. For this purpose, we launched 5 years ago various training and development programs, including the multi-million dollar worth enterprise development and training program, better known as EDTP. Bunun üçün biz 5 il əvvəl müxtəlif təlim və inkişaf proqramlarını, o cümlədən milyonlarla dollar dəyərində olan sahibkarlığın inkişafı və təlim proqramını, CITP adlı təlim proqramını həyata keçirməyə başlamışdır. Other benefits, these contracts have created a significant number of jobs and investments. SITP, yəni təlim proqramı çərçivəsində təlim keçən iştirakçılar onlara yerli və beynəlxalq şirkətlər ilə müqavilələr bağlamaq imkanı təmin edəcək səviyyəyə dək inkişaf etdi.
SITP proqramında iştirak sayəsində həmin şirkətlər dəyəri 500 milyon dollardan artıq olan müqavilələr əldə edə biliblər. Onlardan Azərbaycanda BP şirkəti ilə bağlanmış müqavilələrin dəyəri 225 milyon dollar təşkil edir. Digər faydalar ilə yanaşı həmin müqavilələr xeyli sayda iş yerləri və investisiya üçün şərait yaradır. Today's event is in fact part of our support for local companies. By hosting this event, we want to create opportunities for those SMEs that normally find it difficult to make their way through big companies. We want to offer them a chance to directly engage with their clients. On the other hand, this event presents a chance to buyers as well. Here, they can check the pulse of the local market and find out what is available. Əslində, bugünkü tədbir yerli şirkətlərə dəstəyimizin bir hissəsidir. Şirkət Global Energy şirkətidir, Şirin Əmələk şirkətidir, Əsəmələk şirkətidir, Eləqədir, Neft şirkətidir, Neftçala Neft şirkətidir və fəaliyyət göstərir. Onun başqa Selen Oil şirkətidir, Qırqızistan Əmələk şirkətləri ilə əməkdaşlıq edir. Bu qədər.